Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. 2020-ci il 10 noyabr bəyanatı ilə Qarabağa 5 il müddətinə yerləşdirilən Rusiya sülh məramlılarının mandatının bitməsinə təxminən 2 il qalıb. Bununla yanaşı, bir müddət əvvəl Ermənistanda Azərbaycanla şərti sərhədə gətirilən Avropa İttifaqı missiyasının tərkibinə Fransa jandarmalarının və başqa ölkələrin nümayəndələrinin cəlb olunması müzakirələrə səbəb olub. Maraqlıdır, bir mənalı qarşılanmayan Avropa İttifaqı missiyası və taleyi sual altında olan Rus sülh məramlılar ilə bağlı son durum necədir? Mövzu haqda Global Info Az'a danışan politolog Anar Əliyev qeyd edib ki, şərti dövlət sərhədindəki Avropa İttifaqı missiyasının yerləşdirilməsi monitoring aparmaq məqsədi daşıyırdı. Mülki missiyanın fəaliyyəti başa çatdıqdan sonra Azərbaycanın razılığı olmadan mandatı uzadıldı. Əslində, Avropa İttifaqı missiya adı altında Ermənistanda güclənməyə çalışır. Burada hədəf qərbin bölgədə maraqlarının təmin olunmasıdır. Yəni bu, müşahidədən çox öz istəklərini diktə etmək, öz siyasətini yeritmək arzusudur. Əliyev xatırladır ki, Rusiya sülh məramlıları 2025-ci ilə qədər fəaliyyətini davam etdirəcək. İndiki şəraitdə sülh məramlıların torpaqlarımızda qalması ölkə maraqlarına uyğundur. Çünki Qarabağı tərk edən ermənilərin geri qayıdışla bağlı tələbləri aradan qalxmayıb. Ermənistan təhlükəsizliyin və birgə yaşayışın təmin olunması üçün mexanizm yaradılmasını istəyir. Bu mexanizmi yaratmaq üçün sülh məramlıların mandatını uzatmamaq şərti ilə ərazilərimizdə qalması mümkündür.